Ölkəmizə qayıdırıq. Bu il keçiriləcək magistratura imtihanında yenilik olacağı barədə məlumat vermişdik. Əsas yenilik xarici dil blokunda esse yazısının əlavə olunması ilə bağlıdır. Bəs imtihan iştirakçıları nələrə diqqət etməli, ballar necə hesablanacaq? Sıradakı sujet bu barədədir. Gələn ay magistraturaya qəbul imtihanı keçiriləcək. Yeni qaydaya əsasən bu il bakalavrlar xarici dil bloku üzrə essedə yazacaqlar. Tələbələr Dövlət İmtihan Mərkəzinin təqdim etdiyi iki mövzudan birini seçə bilərlər. Seçdiyi esse mövzusunu müvafiq xanada qeyd etsin və seçdiyi mövzu ətrafında yazı tapşırığı yazsın. Müşahidələrimiz onu göstərir ki, bəzi namizədlər iki esse mövzusu haqqında da fikirlərini ümumiləşdirərək bir yazı tapşırığında cəmləşdirirlər ki, bu da təəssüf ki qəbul olunmazdır. Onlar yalnız mövzulardan birini seçməli və həmin mövzu ətrafında fikirlərini təqdim etməlidirlər. Esse yazıları 4 məyar əsasında qiymətləndirilir. Burada əsas mövzunun əhatə olunması, quruluşu, 150-200 söz limitini keçməmək, şəxsi təcrübələrə və sübutlara əsaslanmaq, imtihan qaydalarını pozmadan yazının leksik və qrammatik qaydalarına əməl etməkdir. Namizədlərə bu il müəyyən güzəşlər də ediləcək. Bu il ilk dəfə yazı elementi belə deyək, daxil olduğu üçün bu xarici dil blokuna burada məhdudiyyət qoyulmayacaq. Yəni, bakalavrlar istədikləri təqdirdə yazı işindən imtina edə bilərlər. Yeganə məhdudiyyət ümumi xarici dil blokuna qoyulmuşdur ki, bu da 5 bal olaraq qiymətləndirilir. 25 baldan esseyini yazmadığı təqdirdə onun 5 balı çıxacaq. Ümumilikdə belə deyək, onun deyək ki, 20 balı qalır. Ancaq bu şərtlə ki, həmin blokda o 5 bal məhdudiyyətini qoruyur. Növbəti illərdə əlbəttə ki, biz bu məhdudiyyətin qoyulması haqqında düşünürük. Esse yazısı əlavə olunduğundan bu ilki imtihanda xarici dil üzrə sualların sayı azaldılaraq 25-dən 20-yə indirilib. Qeyd edək ki, magistraturaya qəbul imtihanının birinci cəhdi fevralın 11-də keçiriləcək. İmtihanda iştirak üçün son qeydiyyat tarixi yanvarın 29-udur. Aytac Babayeva, Selcan Şükürlü, Şəhriyar Əhmədli, ATV Xəbər.